taksi fəaliyyətinə dair nəzarət mexanizminin həyata keçirilməsi üçün aynı informasiya sistemində e-taksi alt sistemi yaradılıb. Operatorlar tərəfindən adsızlaşdırılan məlumatlar real vaxt rejimində həmin sistemə ötürüləcək. Bununla yanaşı, ərazidə Yerüstü Nəqliyyat Agentliyi və Yol Patrol Xidmətinin əməkdaşları tərəfindən buraxılış kartları yoxlanılacaq. Açsızlaşdırılmış məlumatlar dedikdə burada əlbəttə ki taksi sifarişi barədə real vaxt rejimində onun status haqqında məlumatlardır. Taksi nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanıdır, sürücünün sürücülük vəsiqəsi haqqında məlumatlardır, eyni zamanda daşıyıcının vergi ödəyicisi olmasının barədə məlumatlardır. Taksi nəqliyyat vasitəsi barədə ümumiyyətlə sifarişin həyata keçirməsinin barədə statusudur. İmtina olunubmu, aktivmi sifariş və yaxud da imtina gedibsə kim tərəfdən həyata keçirilib, sürücümü, sənişinmi, eyni zamanda aktiv olması sifariş hal-hazırda reallaşdırılır mı, yoxsa bitib mi? Bütün bu məlumatlar müfəssəl qaydada real vaxt rejimində həmin sistemə ötürüləcək ki, gələcədə negatif halların qarşısını alması, eyni zamanda uçot və nəzarət mexanizm həyata keçirilməsi baxımından bu olduqca vacibdir.